kurallarını kesitmek bizdi sizdi bizlere nasip olsun. İnşallah mahkemede konavlar çıkış ettiğinden sonra sizden de kahiş edirəm ki, öz övladınıza arzuladığınızı dilə getirəsiniz, onları tərbiş edəsiniz. Çünki bu çəkilən çəkilişlər bir gün yandaşlarda qalacaqlar, onlar baxacaqlar inşallah və özlərini xoşbəxt qurulu hiss edərlər ki, onların bu kiçik toyları baxın məhsimizdə keçirilir. Hər dəfə olduğu kimi dini qurumların işçi dövbət komitəsinin bölge nümayəndəsi rəhbəri Yalçın müəllim buradadır. Daim bizlə olubdur. İnşallah ona da təşəkkür edirik və təbrik üçün sözü Yalçın müəllimə verirəm inşallah.